informatika üzrə Ümumi Respublika Olimpiyadasının ikinci final mərhələsi keçilib. Rabitə və İnformasiya Texnologiyaları Nazirliyi, Heydər Əliyev Fondu, Təhsil Nazirliyinin təşkilatçılığı ilə keçirilən Olimpiyadanın final mərhələsində 4 ali təhsil müəssisəsindən 12 komanda iştirak edib. Bu arada Azərbaycan Milli Elmlər Akademiyası İnformasiya Texnologiyaları İnstitutunda Beynəlxalq İnformatika Olimpiyadaları kitabının təqdimatını keçirib. İsmail Calahlının müəllifi olduğu kitab Beynəlxalq İnformatika Olimpiyadalarının Azərbaycan komandasının rəhbəri Ramin Mahmudzadənin 75 illiyinə ithaf olunub.